Yanvarın 23-də Nigeriya sahillərində Türkiyə şirkətinə məxsus Mozart gəmisi dəniz quldurları tərəfindən ələ keçirilib. Gəmiyə basqın zamanı 19 nəfərdən 15 nəfəri girov götürülüb, bir nəfər isə öldürülüb. Dənizçi Siyazən şəhər sakini Fərman İsmailovun öldürülmə anının görüntüləri yayılıb. Həmin görüntüləri təqdim edirik. Duruyor, baksana ne küçük babasını yaşarız. Ayakkabı bile yok ya, orası değil. Bak, canın aşağı bakacak.